Yusif peyğəmbərin nə zaman yaşaması ilə bağlı əlimizdə heç bir dəqiq tarixi məlumat yoxdur. Çünki onun həyatı yalnız Qurani-Kərim, Tövrat, İncil və bunlar kimi dini mətnlərdə təsvir olunmuşdur. Lakin bəzi tarixçilərin və ilahiyyatçıların ehtimallar irəli sürərək Həzrət Yusif peyğəmbərin eramızdan əvvəl 17-16-cı əsrlərdə yaşadığını əsaslandırırlar. Əsaslandırma isə belədir. Eramızdan əvvəl 18-ci əsrdə, yəni bizdən 3800 il əvvəl Kənan torpaqlarından, yəni indiki Fələstin torpaqlarından Semit mənşəli xalqlar Misirin Nil deltasının şərq sahillərinə köç etməyə başlayırlar kütləvi şəkildə. Onlar orada məskunlaşıb əsasən Qərbi Asiya ilə ticarət əlaqələrində əsas rol oynayırlar. Və üstəlik özləri ilə müxtəlif Misrə hələ bəlli olmayan, Misirlilərə bəlli olmayan həmin o dövrə görə yeni texnologiyalara sahib idilər. Məsələn, daha geniş at arabaları, kompozit yaylar və s. bu cür şeylərə sahib idilər. Lakin onlar ora rəhbər olaraq, kral olaraq deyil, sadəcə bir xalq olaraq köçüb orada yaşayırdılar. Və həmin o dövrdə Misirdə iki ayrı-ayrı məntəqələrdə müstəqil şəkildə krallıq sürən, hakimiyyətdə olan 13 və 14-cü sülalələr var idi. Onlar da bu sülalələrin hakimiyyəti altında yerli Misirli xalqla birgə vergi ödəyərək yaşayırdılar. Lakin eramızdan əvvəl 17-ci əsrin ortaları, yəni 1650-ci illərdə eramızdan əvvəl nə hadisə baş verdiyi tarixə məlum deyil. Lakin qəfil olaraq 13 və 14-cü sülalələr zəifləyir və tənəzzülə uğrayırlar, süqut edirlər. Tarixin bu nöqtəsində bir qırılma yeri var və məlum deyil. Nə səbəbə, necə 13 və 14-cü sülalələr yox oldular. Yəni daha doğrusu 14-cü sülalə tamam məhv oldu, 13-cü sülalə isə cənub tərəfə gedib orada zəif bir vəziyyətdə qaldılar. Bəzi tarixçilər də deyir ki, həmin o dövrdə aclıq və qıtlıq olduğuna görə zəiflədilər həmin bu krallıqlar, yerli Misir xalqlarının bu krallığı zəiflədi və süqut elədilər. Və bunun nəticəsində isə həmin bura mühacirət etmiş Semitlilər, Semit xalqları, Kənanlılar gücləndilər və özləri hakimiyyətə gəldilər. Onların hakimiyyəti eramızdan əvvəl 1650-1550-ci illərə təsadüf edir və Misir tarixində 15-ci sülalə kimi gedirlər. Adlarına da Hiksoslar sülaləsi deyilir. Hiksos sülaləsi 6 padşahdan ibarət olub, 100 il ərzində hakimiyyətdə olublar, belə deyək Misirdə, Semit mənşəli olublar. İlk dəfə bu sözü, Hiksos sözünü eramızdan əvvəl 300-cü illərdə yaşamış, Misir tarixini Yunan dilində yazmış Misirli tarixçi Maneto istifadə etmişdi Hiksos sözündən. Onlar haqqında, yəni Hiksos sözünü istifadə etmişdi. 1-ci əsrdə yaşamış tarixçi Flavius isə Manetonun bu Hiksos sözünü çoban padşahlar mənasında işlətdiyini qeyd edir. Lakin bəzi tarixçilər isə deyir ki, bu əslində Hiksos Qibtlilərin, Qibti, yerli Misir xalqının Heqaxase sözü terminindən götürülmüşdü. Yunanca versiyasıdır Hiksos. Yəni əslində Heqaxase sözüdür. Bu da qədim Misirlilərin ümumi olaraq, yəni başqa xalqların hökmdarlarına verdiyi bir termin idi. Yəni yad ölkələrin padşahları mənasında istifadə olunan bir termin idi deyirdilər. Lakin mənası hər nə olur olsun, bu sözün məlumdur ki, bu Hiksos sülaləsinin padşahları Semit mənşəli olub adları hamısı və buradan da bilinir ki, bunlar Qibti deyil, yəni yerli Misir xalqı deyil, gəlmələrdilər. Həmin bunların dönəmində, Hiksosların dönəmində bir çox Semit xalqlarının nümayəndələri böyük vəzifələrə gəlmişdir və Həzrət Yusifin də həmin bu 1650-1550, yəni eramızdan əvvəl bu dönəmdə yaşadığı, Hiksoslar sülaləsinin zamanında yaşadığı və hansısa bu 6 padşahdan birinin yanında vəzirliyə qədər yüksəldiyi iddia olunur. Böyük ehtimalla da elə həmin o dönəmdə olub. Ən əsas, yəni Həzrət Yusifin Hiksoslar zamanında yaşadığına ən əsas dəlili isə Qurani-Kərimdəki həmin
Firon və hökmdar sözüdür. Belə ki, Həzrət Yusifdən 4-5 nəsil sonra yaşamış Musa peyğəmbərin haqqında Qurani-Kərimdə gələn ayələrdə Firon, onunla Fironun dialoqu gedir. Lakin Həzrət Yusifin hekayətində Misir hökmdarları, Misir kralları barədə danışanda hökmdar, məlik, padşah mənasında söz istifadə olunur. Firon istifadə olunmur. Tarixçilər, günümüzün də tarixçiləri təsdiqləyirlər ki, bəli, Hiksosların dönəmində Firon sözü istifadə olunmurdu. Hökmdar, məlik, padşah sözü istifadə olunurdu. Bu da bir daha onu göstərir ki, yəni bir-birinə tutuşduranda mətnləri və təhqiqatları başa düşmək olur ki, Həzrət Yusif həmin o Hiksosların dönəmində yaşayıb. Lakin konkret olaraq hansı kralın dönəmində yaşaması məlum deyil. Sadəcə həmin bu 100 il içində yaşadığı, yəni eramızdan əvvəl 17-ci əsrdə və 16-cı əsr arası belə 1650-1550-ci illərdə yaşadığı ehtimal olunur. Bu qədər, üzürlü sayın, vaxtınızı aldım.